Bəh, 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 ay maşallah, ay maşallah. Hər vaxtınız xeyir olsun hörmətli müştərilərimiz. Hər zaman olduğu kimi yenə zövqünüzü oxşamağa davam eləyirik. Cəllabad rayonundan götürdüyümüz sifarişimizdir. Qapımızın 4 metr enidir, 2,55 hündürüdür. Yığdıq, gətirdik, təhvil verdik. Allah xeyirli bərəkətli eləsin sahibinə inşallah. Yaxından çəkirəm, diqqətlə baxın zəhmət olmasa. Tünd koritsin rəngdədir qapımız. Mebelini tekstura ilə işlənmişdir, qızılı işləmələrlə. İstədiyiniz ölçüdə, istədiyiniz formada sifarişini verirsiniz, ünvandan bölgədən asılı olmayaraq. Yığıb gətirib təhvil veririk. Sizdən yalnızca xahişimiz videonu bəyənək, səhifəmizə takip ataq, faydalanmaq istəyən vətəndaşlarımızın qarşısına çıxa bilsin ki, belə möhtəşəm darvazalardan yararlana biləsiniz. Arxa tərəfini də çəkəcəm qapımızın, nəzər yetirin zəhmət olmasa. Bu da qapımızın arxa hissəsi. Tam səliqəli, keyfiyyətli formada işləyib gətirib təhvil veririk bütün modellərimizi. Maşın boyası ilə rənglənir, üstündən də lakı dərmanı hökman şəkildə çəkilir.